Azərbaycan vətəndaşları artıq Türkiyəyə tək şəxsiyyət vəsiqəsi ilə gedə bilərlər. Bununla bağlı Prezident İlham Əliyev Azərbaycan-Türkiyə arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında bir saylı protokolu təsdiqləyib. Qanuna əsasən Azərbaycan vətəndaşının şəxsiyyət vəsiqəsi, yəni oxuna bilən və biometrik məlumatları özündə ehtiva edən, Türkiyəyə səyahət edən Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı sərhəd keçmə sənədlərinin siyahısına daxil edilib. Bu qayda eyni zamanda Azərbaycana gələcək Türk vətəndaşlarına da şamildir. Qeyd edək ki, Azərbaycan və Türkiyə vətəndaşları tək şəxsiyyət vəsiqəsi ilə 90 gün ərzində səyahət etmək hüququna malikdirlər.